doğru sözdür. Əgər varsa cəhənnəm, bax aparır insanı ora ehtiyac. Tərdanı zirvədən yerə indirər, balığı dəryadan tora ehtiyac. Təşəkkür edirəm, var olasınız. Gəncənin hər pis əməlin bax elə bəndə salır dünya gözəlin qismət edir şinə kora ehtiyac nəş qalsın əlbinizə Qalır çar, naçar Sağ ikən tələsir, görə ehtiyac Yaxşı günlərə ehtiyacınız olsun Allahdan arz edirəm Təşəkkür edirəm hər birinizə Sağ olun, mənim güzəl qardaşlarım Allah sizləri var iləsin Təşəkkür edirəm, var olun, çox sağ olun Minnətdaram